Ziya Bünyadov prospektində Koroğlu metro stansiyasının yaxınlığından üzü 20 yanvara doğru avtobus zolağı salınır. Xətləmə işləri artıq yekunlaşıb. Nişanlanma işlərinin də yaxın vaxtlarda başa çatdırılması nəzərdə tutulub. Ondan sonra günün istənilən saatında həmin zolağa daxil olan kənar sürücülər 40 manat məbləğində cərmələnəcəklər. Sürücülər isə bu zolağın tıxacı daha da artıracağı qənaətindədirlər. Yəni həmişə tıxac olan yoldur da bura. Yəni avtobus zolağı da yolu daha da daraldacaq, tıxacı daha da artıracaq. Hər yerdə bu dəqiqə o zolaqlar var, müəyyən bir saat qoyulur. Yəni o saata görə hə oradan istifadə eləmək olar, amma yenə də faydası yoxdur. Yenə də tıxaclara səbəb olur avtobus zolaqları. Ələfsus da belə magistrallarda heç ehtiyac yoxdur ona. Yəni mən belə düşünürəm. Tam da tıxac olacaq da əlbəttə. Çox olur tıxac olacaq. Bu əsas yolda axı, Dənəgül yolu. Ləngimə 10 dəqiqə olacaqsa, olacaq 15 dəqiqə. Sürücülər deyirlər ki, əgər günün bəzi saatlarında bu avtobus zolağına minik avtomobillərinin də daxil olmasına icazə verilsə, müsbət nəticə əldə etmək olar. Pik saatlarda icazə verilsə, əgər sürücülər girsin zolağa, onda yaxşı olar, tıxac olmaz. Vəziyyətin sərnişinlərin xeyrinə dəyişəcəyini düşünənlər də var. Sərnişinlər də nəqliyyatdan istifadə edir, onların da öz problemi var. İndi heç olmasa onlar ən azı tıxaca düşməzlər, onlar heç olmasa ən azı bu xastan biraz xilas olmuş olarlar. Azalsa da belə, ona görə yaxşı olar ki, avtobusda sərnişinlərin sayı çoxdur, belə fərdi avtomobillərin biraz gözləyə də bilər. Yol hərəkəti üzrə ekspert Elməddin Muradlı deyir ki, bu məsələdə əsas məsələ zolaqda hərəkət edən avtobusların sayının artırılmasıdır. Əgər 40 dəqiqədən bir oradan avtobus keçəcəksə, o zaman o zolağın əhəmiyyəti bir qədər aşağı düşür. Nəyə görə aşağı düşür? Təsəvvür edin ki, 40 dəqiqədən bir oradan avtobus keçirsə, həmin 40 dəqiqədə bəlkə də 4000 avtomobil həmin zolaqdan hərəkət edə bilər. Yəni, effektivlik baxımından bunu nəzərə almaq lazımdır, hesablamaq lazımdır, istənilən halda xronometraj aparılmalıdır. Ekspertin fikrincə, günün pik saatlarında həmin zolaqda digər nəqliyyat vasitələrinin də hərəkəti təmin olunmalıdır. Aytən Feyruz, Mübariz Qurbanlı, Xəzər Xəbər.